Cabir'in ölümünden sonra bir çox jurnalistlər özünü qəhrəmancasına aparmağa başladılar. Qəhrəmancasına. Çox lazım olmayan bir mövzunu ortalığa atdılar. Onun dinli mənsubiyyətindən və s. Birincisi demək istəyirəm ki, ümumiyyətlə bu kimi mövzuları qaldıran blogerlər, ictimai xadimlər və jurnalistlər ilk növbədə cəmiyyətdə yaranmış o birliyə çox böyük zərbə vurur. Bu bir. İkincisi, ümumiyyətlə dinə olan mənsubiyyət bu hər bir insanın şəxsi işidir. Bu iki. Üçüncüsü və ən birincisi. Bu çox böyük günahdır. Çünki siz yenə də ölünün dalınca qeybət edirsiniz. Sonra mən bəzi jurnalistlərə dedim, xahiş elədim ki, bizim bu yas məclislərini çəkməyin. Mən, ailəm, halallıq vermirik. Şişitdiniz bu məsələni qəbirstanlığa daha dəqiq gedəndə mən dedim ki, yalnız kişilər gedir. Yəni bu bizim adətimizdir. Biz gözümüzü açıb Azərbaycanda belə görmüşük ki, qəbirstanlığa yalnız kişilər gedir. Xahiş elədim. Çünki əmr etməyə haqqım yoxdur. Xahiş elədim. Eşidirsiniz nə deyirəm? Xahiş elədim. Qəbirstanlığa gələndə nə gördüm? Yalandan başlarını bağlayan jurnalist xanımlar durub, özdə hansısa bir yüksəklikdəki qəbrin için çəksinlər. Bu nə adətdir? Hansı xalqa xasdır? Yoxsa babalarımızın, nənələrimizin dəfni vaxtı videoları çəkilib. Ayıb deyil mi sizə? Yalvara dedim ki, çıxın gedin buradan. Getdiniz. Amma yenə də arxadan tabutu çəkdiniz. Arxadan da kim vurur? Düşmən? Yox. Düşmən göz qabağındadır. Biz görürdük onları. 2020-ci ilə qədər görürdük səngərdə, əllərində silah və onlara qarşı savaşırdıq və biz bilirdik ki, düşmənin nə kimi silahı var və s. Arxadan vuranın adı nədir sizcə? Zəhmət olmasa onu kommentlərdə yazın, qoyular da eşitsinlər. Mən sizə heç bu adı da yaraşdırmıram, düşmən. Çünki siz düşmən də deyilsiniz. Mən bilməm siz kimsiniz. Düşmənin adı bəllidir. Sizin adınız bəlli deyil. Ona görə axirətə kimi mən sizə halallıq verməyəcəm. O videonun yayılmağı ilə və s. Mən biləm, naməlum sehirli adam peyda olundu. Kim peyda olundu orada sehirli adam? Ayıb deyil mi sizə? Yəni yası reytinqə çevirirsiniz.